Səhvdən etməmək istəyirdik, buna da nail olduq. Biz gələcəkdə ümidlə baxırıq, yəni istəyirik ki, biz Avroliqanın qrup mərhələsində düşərək tarix yazdıq və bu ildə Çempionlar Liqasının qrup mərhələsində düşək. Özü bilirsiniz ki, yəni qrup mərhələsində düşmək üçün çox səviyyəli oyuncular lazımdır. Bugün Neftçidə bəzi yerlərdə boşluqlar olub doldurmaq lazımdır. Doldurmaqdan da əlavə Neftçidə bir yenə deyirəm, skamekamız da çox özünüz görürsünüz ki, çox darısı qaldı, yəni oyuncularımız da sayızlı. Və sabahdan 4 oyunçu danışıqlarımız başlayacaq ki, yəni onlar da inanıram ki, Çempionlar Liqasında Neftçiyə böyük dayaq olacaq. Ehtiyat skamekamızda